Buraxılışımızı davam etdiririk. Heydər Əliyev Mərkəzində Beynəlxalq Əlillər Günü münasibəti ilə Fərqlilik, Bərabərlik adlı uşaq festivalı təşkil olunub. Festival çərçivəsində uşaqların maraqlarını və dünya görüşlərini genişləndirən incəsənət, sənətkarlıq, idman və digər sahələri əhatə edən müxtəlif zonalar yaradılıb. Festivalda əlilliyi olan və olmayan uşaqlar birlikdə faydalı vaxt keçirib və əyləniblər. Beynəlxalq Əlillər Gününə həsr olunan Fərqliyik, Bərabərik uşaq festivalı əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası, əlilliyi olan və olmayan uşaqların birgə fəaliyyətlərinin təbliğinə yönəlib. Tədbirdə Regional İnkişaf İctimai Birliyi və BMT-nin Uşaq Fondunun əlilliyi olan gənclərin həyat hekayələrindən və inklüziv təhsilin əhəmiyyətindən bəhs edən video çarxı nümayiş etdirildi. İştirakçılar Əsa Teatrının hazırladığı Bərabərlik adlı inklüziv səhnəciyi, Dance Ability Azərbaycan və Down sindromlu şəxslərin reabilitasiya mərkəzinin müxtəlif rəqs nömrələrini izlədi. 3 saylı Uşaq Gənclər İnkişaf Mərkəzinin eşitmə və danışma əlilliyi olan Uşaq Teatrı və Vokal Dərnəyi üzvlərinin dostluq mahnısı təqdim edildi. We have seen children. Biz uşaqların üzündə təbəssüm gördük. Onlar öz işlərindən həzz alırlar, yeni bir şeylər öyrənməyə cəhd göstərirlər. Bu kimi layihələri həyata keçirdikdə nəticə olaraq uşaqların simasında təbəssüm görürsünüzsə, mən elə gəlir ki, bu ən yüksək qiymətə layiq olan işdir. Bugün mühüm bir gündür. Biz çalışırıq ki, bu cür insanları öz qayğımızla əhatə edək. Burada uşaqlar, gənclər, o cümlədən tələbələr əlilliyi olmayan həmyaşıdları ilə birgə işləyib yaradırlar. Yalnız bu formada inklüziviliyi tam şəkildə təmin etmək mümkündür. Əlilliyi olan uşaq və gənclərin bacarıqsız olmasını düşünən şəxslər bugün burada gördükləri mənzərə sayəsində fikirlərini tamamilə dəyişə bilərlər. Çünki biz burada həqiqətən həmin uşaqların potensialını görürük. Bu kimi tədbirlər göstərir ki, bu cür uşaq uşaqlara şərait yaradıldıqda onlar da istedadlarını nümayiş etdirib böyük işlər görə bilərlər. Festival çərçivəsində müxtəlif əyləncəli və maarifləndirici proqramlar əl işlərindən ibarət sərgidə təqdim edildi. Təşəkkür edirəm ki, əlilliyi olan insanları belə desək tanıtdırırlar cəmiyyətə və daha sonra belə də inklüzivlik yaranır. Məqsədimiz odur ki, uşaqlar bir yerdə bərabər işləsinlər, dost olsunlar və o qüsurlar onların arasında sərhəd olmasın. Tədbir Heydər Əliyev Fondu, Regional İnkişaf İctimai Birliyi, Heydər Əliyev Mərkəzi, Təhsil Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi, BMT-nin Uşaq Fondu və BMT-nin İnkişaf Proqramının təşkilatçılığı ilə keçirildi. Mahmud Rövşənoğlu, Rahil Bəhlozadə, ATV Xəbər.